Ötən 3 gün ərzində Bakı qlobal informasiya siyasətinin əsas istiqamətlərini müəyyənləşdirən 100-ə yaxın xəbər agentliyinin mərkəzinə çevrildi. Dünya Xəbər Agentliklərinin 5-ci Konqresi MDB Dövlət Xəbər Agentlikləri Rəhbərləri Şurasının 23-cü iclası və Asiya və Sakit Okyan Ölkələri İnformasiya Agentlikləri Təşkilatının 16-cı Baş Assambleyası kimi mühüm tədbirlərə ev sahibliyi etmək Azərbaycan paytaxtının payına düşdü. Bu müstəvidə yaşananlar Azərbaycanda media sahəsinin böyük inkişaf yolundan xəbər verdi. We consider hosting this event in Azerbaijan also as a sign of Biz bu tədbirin Bakıda keçirilməsini həm də müstəqil medianın inkişafı sahəsində Azərbaycanın fəaliyyətinin və nailiyyətlərinin yüksək qiymətləndirilməsinin göstəricisi hesab edirik. Bu hökumətimiz üçün prioritetlərdən biridir və düşünürəm ki, müstəqilliyimizin 25 il ərzindəki nailiyyətlərimiz bizim media azadlığı ilə yanaşı bütün digər fundamental azadlıqların təmin edilməsinə müvəffəq olduğumuzu nümayiş etdirir. Managed to provide freedom of media as well as all other fundamental freedoms. Dünya Xəbər Agentliklərinin 5-ci Konqresi çərçivəsində xəbər istehlakının gələcəyi, xəbər agentlikləri yeni texnologiyaların və sosial medianın çağırışları və imkanları, xəbər agentliklərinin innovasiyası, multimedianın gələcəyi üçün jurnalistlərin təlimi, jurnalistlərin missiyasının qorunması, azadlıq, çıxış imkanı, təhlükəsizlik və münaqişə zonaları kimi mühüm mövzulara həsr edilən sessiyalar keçirildi. Çıxış edənlər dünyada informasiyaların maneəsiz axını baxımından xəbər agentliklərinin rolunun artdığını vurguladılar. Bildirildi ki, düzgün, dürüst və qərəzsiz informasiyalar yayan agentliklərə ehtiyac daha çoxdur və əsas məqsəd insanlara dünyada baş verən hadisələrin mahiyyətini düzgün şəkildə çatdırmaqdır. Düşünürəm ki, Azərtac çox möhtəşəm bir tədbir təşkil edib. Onlar bu möhtəşəm məkanda mühüm məruzəçilərin iştirakı ilə gündəlikdə olan çox vacib məsələni işıqlandırırlar. Düşünürəm ki, bu məruzəçilərin təcrübəsi və səriştəsi 3 il sonra keçiriləcək kongres üçün çox vacib rol oynayacaq. Bu çox əlverişli platformadır və toplantı xəbər agentlikləri arasında əməkdaşlıq sahəsində çox vacib nəticələr verəcək. Azərbaycan media sənayesinin problemlərinin həllini müzakirə etmək üçün dünyanın müxtəlif ölkələrindən xəbər agentliklərini bir məkanda topladığına və bu tədbiri keçirdiyinə görə yüksək qiymətə layiqdir. Əminəm ki, bu platforma media sahəsindəki problemlərin həlli istiqamətində çox mühüm və gərəkli nəticələr verəcək. Media sector. An excellent opportunity for editors. Bu kongres redaktorlar, baş redaktorlar, jurnalistlər və media sahəsində çalışanlar üçün bir yerdə toplaşmaq, təcrübəni bölüşmək və fəaliyyət istiqamətlərini müzakirə etmək üçün ən mükəmməl imkandır. And what we learn from each other. 2016-2019-cu illərdə Dünya Xəbər Agentlikləri Konqresinin sədrliyinin Azərtac Dövlət Xəbər Agentliyinə keçməsi və Azərtacın baş direktoru Aslan Aslanovun 2019-2020-ci illər üçün Dünya Xəbər Agentlikləri Konqresinin prezidenti seçilməsi Azərbaycan mediasına göstərilən böyük etimaddan xəbər verir. Azərtac bu fürsətdən istifadə edəcəkdir. Azərbaycanda həyata keçirilən islahatlarla bağlı, Azərbaycanın ana problemi olan Dağlıq Qarabağ problemi ilə bağlı, onun işıqlandırılmasında problemlər, dünyanın ayrı-ayrı xəbər portallarının bəzi məqamlarda həmin problemin işıqlanmasında ikili standartları və digər məsələlər təhlil olunacaqdır. Bizim məqsədimiz ondan ibarətdir ki, Azərbaycan həqiqətləri dünya ictimaiyyətinə çatdırılsın. Azərbaycan mediasının daha bir uğuru Asiya və Sakit Okyan Ölkələri İnformasiya Agentlikləri Təşkilatının 16-cı Baş Assambleyasında gerçəkləşdi. Belə ki, 2016-2019-cu illərdə təşkilata sədrlik Rusiyanın TASS agentliyindən Azərtaca keçdi. Dövlət Xəbər Agentliyinin baş direktoru Aslan Aslanov, o ananın prezidenti Azərtacın Almaniya üzrə xüsusi müxbiri Vüqar Seyidov isə baş katib seçildi. Sizi əmin edirəm ki, Azərtac bundan sonraki dövrdə, sədrlik dövründə hər bir agentliyə öz diqqətini göstərəcək, qarşılıqlı sürətdə faydalı əlaqələrin qurulmasına diqqət yetirəcək, agentliklər arasında təcrübə mübadiləsinin daha da möhkəmlənməsinə öz diqqətini göstərəcək. O ana Asiya və Sakit Okyan məkanında böyük nüfuz sahibidir. İnanıram ki, sədrlik dövründə bu nüfuzun artırılmasına nail olacağıq. Təşkilatın nizamnaməsinə uyğun olaraq hər yarım ildən bir iclas keçirəcəyik. Biz həm də o ananın internet saytının menceri olduq. Saytın təkmilləşdirilməsi üzərində işləri davam etdirəcəyik. Hər bir agentlik öz mühüm xəbərlərini sayta yerləşdirə biləcək. Azərtac üçün bu böyük bir şərəfdir və qürur duyuruq. Bu yalnız bizim agentliyin yox, ümumilikdə dövlətin nüfuzunun göstəricisidir. Не только нашего агентства, но и всего государства. Azərtac
Azərtac aktiv fəaliyyət göstərir. İnformasiya məkanında nüfuzə malikdir və onun sədrlik funksiyalarını üzərinə götürülməsi yaxşı göstəricidir. O anaya bir çox agentliklər rəhbərlik etmək istəsələr də, danışıqlar və səsvermə nəticəsində bu vəzifə Azərtaca etibar edildi. Bununla da Bakı daha bir mötəbər beynəlxalq tədbirə ev sahibliyi etdi. 3 gün ərzində dünyanın 80 ölkəsinin xəbər agentliklərinin rəhbərləri və nümayəndələri həmçinin Azərbaycanla daha yaxından tanış olmaq imkanı qazandılar. Bu sayı istər-istəməz ölkəmiz haqqında xarici xəbər agentliklərində yazılan məlumatlara müsbət təsir göstərəcək və Azərbaycan haqqında təsəffürə gələn deyil, real informasiyanın dərc olunmasına töhfə verəcək. Yaqut Abdıqızı, Fərəh Sabirqızı, Orxan Məmmədov, CBC.